Sonu Azərbaycan ordusunun şanlı qələbəsi ilə bitən vətən müharibəsində ilk atəşlər bu ərazidən olmuşdu. Demək olar ki, Ağdam cəbhəsinin də ən gərgin artilleriya döyüşləri burada baş verdi. Vətən müharibəsindən nişanə qalan modul tipli bu tikili bateriyanın şəxsiyyətinin istirahət etməsi üçün nəzərdə tutulan yataqxana olub. Yataqxananın görüntülərindən də gördüyünüz kimi burada döyüş ağır və şiddətlə davam edib. Döyüşlər zamanı ilk atılan mərmilər də bu səngərdən başlamışdır. Böyük, yüksək əhval ruhiyyə ilə nəsə, yəni ki, zamanlarla binoklarla baxdığımız yerlərə mərmi atıb orada düşməni, mənfur düşməni məhv edib ora gedəcəyimiz əhval ruhiyyə ilə atırdıq o mərmiləri. Ayın 27-si gün, dünən gün üçün burada şəhid olan qardaşlarımız top komandiri, birinci top komandiri Mövsümzadə Orxan Səfiyaroğlu, iki dənə də əsgərimiz Söynub İlqar, Ağakiyev Nurlan əsgərlərimiz onlarla bərabər şəhid oldular. Bu səngərlərdə şəhid olmuşdu. İki əsgərimiz burada, top komandirimiz öz topunun yanında, hansıda ki döyüşə canla başla girib döyüş apardığı topun yanında da şəhid oldu. Ağır döyüşlər zamanı buradan açılan atəş düşmənin hərbi obyektini, maşın karvanını, həmçinin şəxsi heyətini məhv edir. Sarsıcıcı zərbələr alan düşmən cavab atəşi ilə ərazini atəşə tutmaq istəyir. Atəş nəticəsində isə Orxan, Nurlan, İlqar məhz gördüyünüz bu ərazidə şəhid olur. Bundan sonra əsgərlərin daha da əzimlə, daha da cəsurcasına döyüşməsi üçün rabitə cihazından komandirin bir səsi eşidilir. Bütün atılan mərmilər Orxan üçün, İlqar üçün, Nurlan üçün atılsın. Həsən Vəsət Qərəcək rəisimiz orada o şəkili olduğu yerdə şəhidin məqamına ucaldı. Bu gördüyünüz abidəni də cənab kapitanın atası inşa elətdirir. Özü öz, yəni buranın şəhidləri üçün. Nə qədər ağır döyüşlər keçdi də biz döyüş tapşırığını layiqincə yerinə yetirdik. Qələbə qazanmağımız şəhid və qazilərimizin qisası idi. Mən xoşbəxtəm ki, vətən müharibəsində iştirak elədim və vətən müharibəsi qazisiyəm.